Salam değerli müəllimlər. Bugün sizinlə Bələd kitabında və digər kitablarda da çox məşhur olan 282, 283, 284, 285-ci tapşırıqları həll etməyə çalışacağım. Deməli, birincidən ilə 282-dən başlayaq. Q82-də bizdən tələb edir ki, aşağıdakı verilmiş kod cədvəlinə əsasən 3 üstəgəl 2 simvolların cəmini onluq, yəni onluq kodunu tapın deyirsə, yəni onluq say sistemində tapın demək istəyir. Biz birinci burada bu asıllığı bilməliyik ki, bu cədvəl bu formada qurulur. A bərabərdir 65 olur. Həmişə baxsanız görərsiniz. Kiçik A isə olur 97. Yəni böyük və kiçik hərflər arasındakı fərq həmişə 32 olur. Rəqəmlərdə isə bizə verilən ədədlərə uyğun olaraq baxıb biz özümüz artıq qərar verməyə çalışacağıq. Nəyə görə? Çünki baxın burada 2-ni 32 simvolla, baxın 2 buradadır. 16'lı kodları 32 olaraq göstərdi. 32 olaraq göstərdi. Baxsaq görərik ki, diqqətlə biraz burada yaxşı düşünmüyüb, amma 9 rəqəmidir. 9 isə müvafiq olaraq 39-dan qeyd olunub. Biz burada bu zaman bilməliyik ki, 2 32 olursa 3 bu zaman olacaq 33. 4 olacaq 34. 5 olacaq 35. 6 olacaq 36. 7 olacaq 37, 8 olacaq 38 və 9 olacaq 39. Buna nəzər yetirməliyik. Bəzən bu cədvəllərdə rastımıza gələr. 2-2 ardıcıllıq arta bilər, 3-3 arta bilər. Yəni ASCII kod cədvəlindən istifadə eləməz və bizi çaşdırmaq üçün bu tipləri verə bilər. Yəni ardıcıllığa baxmalıyıq. Amma simvol, yəni əlifbaya qaldıqda isə həmişə böyük və kiçik arasında 32 fərq olur. Bu qaydadır artıq. Standart qəbul etdiyimiz qaydadır. Bura uyğun olaraq 3 bizdə neçə idi? 33. Üstə gəlinsin. 2 müvafiq olaraq artıq 32-ni özü veribdi. Burada bizim cavabımız olacaqdı. 33 üstə gəl. 32, 65. 65. Və bu 16'lıq say sistemindədir artıq. Buna diqqətlə baxaq. Bura 16'lıq say sisteminin simvollarına aiddir. Aldığımız 65 ədədi bizim 16'lıq say sistemində olan ədədimizdir artıq. Və bura mütləq diqqət eləməliyik. Bizdən burada hansı say sisteminin olduğunu deyir. 65 16'lıq ədədini biz adi qayda ilə onluq say sisteminə keçməliyik. Çünki baxın burada bizə deyir ki, cəminin onluq kodunu tapın. Və bildiyimiz qaydadır artıq 6 vurulsun 16 üstü 1 üstəgəl 5 vurulsun 16 üstü 0 burada 96 üstəgəl 5 cavabımız olar 101 D variantında. Digər sualımıza baxaq. 283 nömrəli sualımız. 283 nömrədə də baxın artıq burada simvolları onluq kodlarını verib bizə. Aşağıda verilmiş kod cədvəlinə əsasən simvollar 4 üstəgəl J bərabərdir. Cəmini tapın deyir. X-dir bunun cəmi bizə hələ ki məlum olmadığı üçün və 16'lıq kodunu soruşur bizdən. İndi baxaq bura. Deməli, burada diqqətli olsaq, görər ki, ədədlərdən bizə 7-ni verib. 7 55-ə uyğun gəlirsə, baxın, 6 54-ə uyğun gələcək. 5 53-ə uyğun gələcək. 4 52-yə uyğun gələcək. Artıq 4-ün cavabını tapdıq ki, 52-dir. Sonra biz baxırıq J hərfinə. J hərfinin böyük J hərfinin kodu bizdə artıq məlumdur.
Burada Jor'un 74 ədədini verib bizə və 74'ün üzerine biz 32'ni cəliyib kiçik J hərfini almalıyıq. 4'ün üstüne 2 gələndə 6, 7'nin üstüne 3 gələndə 10. Yəni burada cavabımız belə deyək də 0 yazırıq, 1 yadda 106. 106 cavabını aldıqdan sonra biz artıq bu 52 ilə toplamalıyıq. 6'ın üstüne 2 gələndə 8, 5, 158 onluq ədədi. 158 onluq ədədi. Baxın, biz bunu 16'ya bölə-bölə də yaza bilərik. Ancaq bizə, belə deyim, imtahanda kalkulyatordan istifadə etməyə icazə verirlər. Və bunun üçün biz proqramçı kalkulyatoru açırıq və deyək ki, yəni onluq ədədə 158 yazırıq. Baxın, artıq 16'lık kodu da çıxdı burada. 158 onluq ədədi, 16'lık kodu 9Y, yəni D variantı imiş. Yəni biz bunu 16'ya bölə-bölə də tapa bilərdik, yəni bölmə qaydasından. Və 284-cü suala baxaq bu dəfə. 284-cü sualda, baxın, burada da yenə onluq say sistemindən gedir söhbət və burada ən sonda bizdən 9'luq say sistemini kodunu sor. 9'luk kodunu. Yani deyir ki S plus. Bu S aslında küçüktür. Küçük S'den küçük yazar. S üstəgəl N beraber X 9'luk ədədini tapın. Burada biz görürük ki S'imiz 80 üstü. Böyük S'imiz. Ve bildiğimiz kimi üzerine 32 gelmeliyiz ki biz burada küçük S'i alabiliriz. Ve bunun cevabı da 5, 1, 1, 115. 10, tabii ki bu onluk say sistemindedir. Bu, biz S'in artık cevabını aldık. 115. S'in cevabı. N'in cevabı ise, bakın, küçük N 110'dur. Küçük N 110'dur ve küçük N'den biz 32'ni çıkmalıyıq ki bizim cevabımız yani cevap deyəndə böyük N'in simvolu neçə onluq kodunu almaq üçün. 110'dan 32 çıxan zaman biz burada bir onluq versək 8, buradan da bir onluq versək 78 cevabını alarıq. Deməli bunun da kodu 78 imiş. Burada da 115 üstəgəl 78 cəmini taparıq. Burada 5 və 8 toplayanda 13 eləyir, 3 yazırıq. Bir yadda 7 və 1 toplayanda 8 eləyir. Bir yadda 9, bir de yadda 193. Və 193'ü 9'luk say sisteminə keçirməyə çalışarak. Təxmini 20 dəfə olsa 180 eləyir. 21 dəfə yazsaq 9, 9, 9 dəfə için 18. Burada qalır 4. 21'i 9'a bölsək 2 dəfə 18. Burada qalır 3. 234 cevabını almış olarak. Burada bize verir C variantı. Ve sonuncu 285. suala bakalım. 285. sualda da bizden böyük R üstəgəl küçük E harfinin 182'lik kodunu istiyor. Yani bu 182 deyəndə kod deyəndə 182 say sisteminde cevabını istiyor. Çox güman ki, burada elə bunların cəmi bizə 182-ni verəcək. Çünki buradan da baxanda görmək olur ki, 182 çox böyük bir rəqəmdir. Ya onun iki qatını verər, ya da özünü verər. Baxaq, görək bizdən cavab nə olacaq. Baxaq burada böyük R hərfinə. Böyük R yoxdur, kiçik R var. Kiçik R bizdə 114-dür. 114-dən çıxırıq 32-ni. Hansı cevabı almaq üçün? Böyük R almaq üçün. Burada neçə qalır? Burada 4'dən 2 çıxanda 2 və 1'dən 3 çıxmaq olmaz. Buradan 1 onluq verdiyimiz zaman 11'dən 3 çıxanda 882 cevabını alırıq. Bu R'imizin cevabı. Y'imizə baxırıq. Y isə baxaq 69'dur. 69 və biz bilirik ki, kiçik Y'ni tapmaq üçün artıq bunu öyrəndik. Üzərinə 32'ni gəlməliyik. 9'un üstünə 2 gələndə bu bize verir, demeli, 1, 6'ın üstüne 3 gelende bu bize verir
9, bir de yata 10. 101. Ha, indiyse burada cemleme aparmalıyıq. 82, 82. Üzerine 101 gəlir. Olur cevabımız neyse 2'nin üstüne 1, 3, 8'in üstüne 0, 8 ve 1. Ve cevabımız oldu 183. 183'ü de 182'ye bölürük. Çünkü 182 say sistemine keçir. Bakın yine ben zann edirdim ki 182 özü alınar. Ama bir vahid böyük oldu. Yani çok fark eləmir. Yani rahat şekilde bölünebilir bu adetler birbirine. Ve buradan biz aldığımız adet olur. 1. Bir defa yerleşer. 182. Ve burada da 1. Cevabımız olur. 1, 1. Burada da variantta B variantı. Yine de belirleyeyim, hesaplama aparmak lazımdır. Axıra kimi, sona kimi hesaplamalarla gitmek lazımdır ki, doğru cevabı elde edə bilək. Bəli, bu tip suallar olduqca biz gruplarda həll etməyə çalışırıq. Deyək, Telegram kanalımız var, YouTube kanalımız var. Bu kanallarda suallar paylaşıb izah etməyə çalışırıq. Siz de dərslərə qoşulmaq istəsəniz, mənə WhatsApp'da ad soyad yazın, dərslərə əlavə edeyim. Bilmədiklərimizi sizdən öyrənək, siz də bilmədiklərinizi bizdən və digər daha savadlı olan müəllimlərimizdən öyrənməyə çalışın. Sağ olun, inşallah dərslərin davamı olsun deyə, həvəsləndirmə olsun deyə bəyənməyi, belə deyim, dəstək olmağı, kanala abunə olmağı unutmayaq. Sağ olun.